Qızıl Aypara Cəmiyyətinin yaradılmasının 103-cü il dönümü münasibətilə Bakı Texniki Kollecində qan vermə aksiyası keçirilir. Su tökmədən bir ağacın qol budaq açmadığı kimi insan orqanizmində də qan çatışmazlığı ciddi xəstəliklər yarada və onun inkişafına mani ola bilər. Elə bu məqsədlə də siz də qan verərək Azərbaycanda qan donorluğuna dəstək ola, eyni zamanda qan çatışmazlığından əziyyət çəkən insanlara həyat verə bilərsiniz. Qızıl Aypara Cəmiyyəti bütün fəaliyyəti dövründə Respublikada qan ehtiyatlarının toplanması üçün mütəmadi olaraq bu qəbildən olan tədbirlər həyata keçirir və əhali arasında bu sahədə maariflənmə işi həyata keçirir. Hər hansı bir bədbəxt hadisə, təbii fəlakət bizim istəyimizdən, iradəmizdən asılı olmayaraq baş verir və bu halda insanların qana ehtiyacı çox olur. Ona görə də zamanında əgər biz bu qan ehtiyatlarını yarada biliriksə, toplaya biliriksə, gələcəkdə xəsarət çəkmiş insanlar, qanı ehtiyacı olan insanlar bu qandan bəhrələnirlər. 1 mart 2023-də burada qan vermək üçün bir araya gəldik. Bir qan vermə ilə 3 nəfərə qədər insanın həyatına dokunmuş oluyoruz. Yani öncelikle bütün herkesin böyle hiçbir şey yapmadan, pul yardımı yapmadan, eşya yardımı yapmadan insanlık için yapabileceği en güzel, en ilk yapacağı şey kan bağışıdır. Ben de burada Türk Kızılay ülke rehberi olarak buraya geldim ve burada da sizinle beraber kan bağışında bulundum. Canımız da kanımız da Azerbaycan'a feda olsun. Bu günleri Bakı Texniki Kollecində bu kan verme aksiyası keçirilir. Bizim müəllimlər, tələbələr böyük həvəslə, məmnuniyyətlə, kimin sağlamlığı imkan verir, demək olar ki, əksəriyyət. İstibə xəbər.